Milli Məclisin İnsan Hüquqları Komitəsinin 2020-ci ilin payız sessiyası ərzində 6 iclası keçirilib. Komitə tərəfindən 2 qanun layihəsi Milli Məclisin müzakirəsinə tövsiyə edilib və qəbul olunub. Komitənin bugün keçirilən iclasında 1-ci rübə dair hesabatı İnsan Hüquqları Komitəsinin sədri Millət Vəkili Zahid Oruç təqdim etdi. Vurğuladı ki, payız sessiyasının müddəti pandemiya şəraiti, eləcə də vətən müharibəsinə təsadüf edib. Bununla belə komitənin fəaliyyəti məhsuldar olub. Biz həmin dövrdə müxtəlif xarici ölkə parlamentlərinə aktiv bir şəkildə müraciətlərimizi göndərmişik. Hörmətli Sahibə xanım Qafarova tərəfindən ilin yekunlarında Milli Məclisin bütövlükdə göndərdiyi məktubların sayı ilə bağlı nəticələr təqdim olunubdu. Ancaq bizim komitə səviyyəsində biz bunu 3 dəfə xüsusilə də rayonlarımıza, yəni Gəncəyə 2 dəfə, o cümlədən Bərdəyə edilən hücumlar çərçivəsində həyata keçirmişdik və onlara müxtəlif xarakterli reaksiyalar olub və biz onları da ictimaiyyətə təqdim eləmişik. Komitə üzvlərinin hesabata dair fikirləri dinlənildikdən sonra qəbul edildi. İclasın gündəliyinə daxil edilən ikinci məsələ 2021-ci il yaz sessiyası üçün komitənin iş planı haqqı idi. Müzakirələr zamanı çıxış edən millət vəkili Elşad Mirbəşiroğlu qarşıdakı müddətdə beynəlxalq təşkilatlarla əməkdaşlığın genişləndirilməsi istiqamətində addımlar atmağın vacibliyini vurğuladı. Millət vəkili Bəhruz Məhərrəmov isə qeyd etdi ki, Ermənistanın Azərbaycana qarşı törətdiyi cinayətlərə görə hüquqi cəza, maddi təzminat tələb edilməklə yanaşı, bir vaxtlar doğma yurt yuvalarının dərgin düşmüş məcburi köçkünlərə vurulan mənəvi zərərə görə də Ermənistandan təzminat tələb olunmalıdır. Millət vəkili Fazil Mustafa isə qeyd etdi ki, xüsusilə sosial şəbəkələrdə nifrət dili barədə qanunvericilikdə cəza mexanizminin qəbul edilməsinə ciddi ehtiyac var və artıq Türkiyədə bu istiqamətdə ciddi işlər görülür. Türkiyədə bunu qanun qəbul elədilər. Qanun qəbul edəndə təmsilçiliklərin orada demək tələbi qoyuldu və dünənləri də qanun qüvvəyə minməsinə bir gün qalmış, çünki orada böyük cərmələr nəzərdə tutulurdu. Facebook və Instagram orada təmsilçiliyin açmağa razılıq verdi. Hələ Twitter verməyib, digərləri verməyibdi. Demək, təmsilçi açmağa razılıq verdi. Bu həm də elə insan haqlarının ən vacib məsələlərindən biridir. Millət vəkili Hikmət Babaoğlu da çıxışında sosial şəbəkələrin fəaliyyətinin hüquqi tənzimlənməsi məsələlərinin nəzərdən keçirilməsini vacib saydı. Sosial şəbəkələrin fəaliyyətinin hüquqi tənzimlənməsi avtomatik olaraq burada bir virtual müstəvidə bir ictimai münasibətlərin hüquqi tənzimlənməsini diktə edəcəkdir. Ona görə də bu çox vacibdir və burada da axtarışlar aparmaq lazımdır. İclasın gündəliyinə daxil edilən Azərbaycan və Türkiyə arasında media sahəsində əməkdaşlığa dair memorandum müzakirəsi zamanı qeyd olundu ki, Türkiyə ilə media sahəsində əməkdaşlıq Azərbaycanın diplomatik gücünün artması deməkdir və gələcəkdə bu sənədin daha da təkmilləşdirilməsinə ehtiyac var. Ki, Türkiyə media quruluşları qlobal sistemin içərisindədir. Qlobal medianın tərkib hissəsidir. Oraya tövbə verən qüvvələrdir. Eləcə də onun çalışdıran qüvvələr kifayə qədər böyük təcrübəyə, nüfuza, imkanlara malikdirlər və bu bizim üçün belə bir aktın imzalanmasında çox əhəmiyyətlidir. Müzakirələrin sonunda sənəd parlamentin plenar iclasına tövsiyə olundu. Qeyd edək ki, Azərbaycan və Türkiyə arasında media sahəsində strateji əməkdaşlıq haqqında anlaşma memorandumu dekabrın 10-da Bakıda imzalanıb. Sənədə Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyev və Türkiyə Respublikası Prezidenti Administrasiyasının İctimaiyyət və Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun imzalayıblar.